Gelişin sponsoru Bakı Sığorta. Qayğı keş sığorta. Sözün açığı mənim bu maşından xoşum gəlmir. Bu maşından yox, ümumiyyətlə bu markadan xoşum gəlmir. Bəyənmirəm bu markanı. Bilmirəm niyə. Deməli biz bu günləri eyni iki nəfər yolsuzluq avtomobili sürən insanlar bu bəyənmədiyimiz bir avtomobili test edirik. Sedana eləşirik. Bəli, sedana eləşirik və bu sedan Azərbaycanda çox populyar sedanlardan biridir. Yəni Azərbaycanlıların xoşladığı, sevdiyi avtomobillərdən biridir. Bəlkə də onu sevməyən Azərbaycanda iki nəfər adam var. Onun biri mənim, biri də Turan. Bəli. Amma nə edək ki, bu xalq maşını dediyimiz bu avtomobil, yəni daha çox Azərbaycanlıların istifadə etdiyi maşın tez dolunmalıdır. Onun sahibi yeri gəlmişkən maşını satmaq istəyir. Biz sizin fikrinizə təsir etməyəcəyik. Biz sadəcə maşının özünün xüsusiyyətlərindən danışacağıq. İstəsəniz həmin o şəxsə də zəng edib maşınla maraqlana bilərsiniz. Məhəllə gəl ki, tamaşaçılarımız üçün bir məsələni qeyd eləməliyik ki, bu kimin ki avtomobilini test edəcək, o adam bizim tamaşaçımızdır. Yəni siz də belə deyək də yazıb bizdən xahiş eləyə bilərsiniz. Öz telefon nömrələrinizi yaza bilərsiniz. Sizin də avtomobilinizi test edə bilərik. Baxmayaraq ki, bəyənirik yoxsa yox. Amma bəyənmədiyimizi deyəcək ki, bəyənmirik də. Burada yəni yalan danışmağın yeri və yox. Və bu gün test edəcəyimiz avtomobil Mercedes-Benz E-Class. Xalq arasında ona Yeşka, mən ona Çəpgöz deyirəm. Bizimkilər ona Dördgöz deyirlər. Çəpgöz? Mən Çəpgözdür də bax. Amma bundan əvvəlki bu 2001-ci ilə qədər buraxılan o Çəpgöz idi. Sonradan çəpləşib gözlədi. 2007-ci ilim, motor 3000 kub santimetr və dizeldir. Avtomobilin sahibi isə Elçindir. Elçin gəl bura. Gəl başa sal görüm. Mən sizə açığın deyim ki, mənim üçün belə panoramada deyirlər. Aysa panoramada deyirlər. Azərbaycanlılar panoramada deyir buna. Amma mən sənə deyim ki, birinci mənim üçün qeyri-adi olan bir şeydir ki, maşın yandı deyəndə əlimi belə qoya bilərdim. Qaldı. Amma hündürlüyü yaxşıdır. Hə. Klirinsi yaxşıdır yəni. Mən sənə bir şey deyim də. Deməli Orxan sən indi çək bunun aralığın. Deməli burada nə məsələ var? Bunların benzin mühərriki ilə olanları qoyurlar böyük həcmli buna mühərrik. O mühərrik əslində hansı ki bu avtomobillərə qoyulur benzin mühərriki. O deməli S-class Mercedeslər üçün nəzərdə tutulmuş mühərrikdir. Ona görə də onu bu avtomobilə qoyanda bundan daha alçaq olur. Yəni bu dəqiqə benzin yanacağı ilə işləyən, bu yeri gəlmişkən bu dizellə işləyir. Benzin yanacağı ilə işləyən eyni bu maşını gətirsək, Tural göstərdiyi qədər olmayacaq. Məsafə olacaq aşağı, çünki o motor bu maşın üçün ağırdır. Sən bilirsən bunun adı nədir? Bəli, Mercedes. Yox, baba bu işarəni. Bu əslində şey yox deyir, tüfəngin üstündə prisel olur. Şterin deyirlər buna. Deməli, yeri gəlmişəm, bəziləri, dostlar, bunu basıb çıxardırlar. Azərbaycanda da. Təxmini bunun qiyməti 20-30 euro olar. Yəni, oğurlar, ona görə oğurlayırlar. Oğurlayırlar da, bu Şterin. Bunun adı Şterindir. İngilisində buna star deyirlər. Bu, ulduz mənasındadır, bu üç ulduzdur. Prinsipcəm, yəni mən öz fikrimi deyim, mənim belə o Mercedes markasına o qədər böyük məhəbbətim yoxdur. Sevmirəm bu markanı. Yox, mən sevirəm ancaq Galinwagen-i. Şəhsən sonunda belə gəlmək istəyirsən. Yəni adətən Galinwagen sövbə verdi. Elçin, nə qədər deyirsən? Yəni bu maşını satır. Elçin, nə qədər deyirsən? 25.000-32.000 dollar abi. Dollar. Deməli hörmətli tamaşaçılarımız 2007-ci ilin Mercedes-idir. 25.000 dollara satmaq istəyirlər və dizel yanacaq işlədən avtomobildir. İndi də biz bunu açıb belə dedim mühərrikinə baxacağıq. Deməli, şəhər içi 11 litr dizel yanacağı yandırır. Mühərriki görürsünüz də göz qabağındadır. Belə deyək də, kapotun altı təmizlənib, yuğulub.
və hər şeyi aydın görə bilərsiniz. Yəni, bir dəyişdir. Anam yarı istifadə edirəm, mən də fərq etmirəm ki, əslində 10 min sürmək olar, 5 minə dəyişir. Mən 8 min 10 min sürürəm. Bu tipli maşınların 100 mindən başlayaraq biraz xərci çoxalır. Xərc nədə olur? Bir amortizasiyada, bir də askı, ön askıda bəli. Problemlər olur. Azərbaycan yolları nəzərəsində daha çox problemi ola bilər. Ona görə 100 min dəyişsə maşın neçə min gedir? 128 min gedir. Artıq nəsə dəyişmirsən yoxsa yox? Heç nə dəyişməmişsən? Alan üçə dəyişir. Yox, bu 128 minin hamısını özü sürmüyü baxır. Bəlkə bu alanda dəyişiklik verir. Alanda şey isəsən? 115 mində müəllim maşını olub Almaniyada. Atın belə. Deməli, Almaniyada müəllim maşını olub, ancaq dərsə girib evə gəlir. Yağ, amma bahalı yağdır. Aral bahalı yağdır, amma keyfiyyətli yağdır və mən hesab edirəm ki, bu mühərrik aral yağı ilə işləyibsə, vəziyyəti pis olmalı deyil. Dizillərini falan dəyişirsən yoxsa? Dizillərini yağ dəyişəndə dəyişirəm. 8-10 manat civarındadır. 8-10 manat bunun şeyə gedir. Dizil filtrini. Dizil, hava filtri. Hava filtri 34 manat. 34 manat. Bəs yağa nə qədər? Yağ dəyişmə. Tak. Hava filtri 30-40 manat. Dizil filtri 8 manat. Yağı dəyişmə. Yağ filtri. Yağ filtri. Yağ filtri 10 manat, yağ da hardasa neçə litr gedir bura? 8 litr yağ gedirsə, onda bir 70 manat da yağa verirsən. Təqribi 110 manat civarında yağ. Qardaş, mən yağ dəyişmə 110 manat civarında. Bu maşın Chevrolet-dən baha gəlir çıxmış bir şey. Mən başqa bir şey də deyim ki, yəni ki bu maşının bayaq Tural qeyd elədi də askılarına. Bu askıları nəyə görə qabaq askıları testi dəyişmək lazımdır? Çünki 2001-ə qədər olan buraxılışlarında bunların bu elə bir ki daha möhkəm idi. İndi bu avtomobil daha incədir, amma ki klasa biznes klasdır da boşuna. Bu biznes klasdır. Yani. Biznes klasdır və biz indi əyləşib bunu... İşıqlarının biraz polirovka elə bir ehtiyacı var, hə? Paraların. Hə, çünki biraz tündləşir. Dönmə işıqları var, işıqlar dönür. Yəni adaptiv faralardır. Adaptiv. Yəni dönəndə sənə bərabər dönür, yoxdur. Döndüyünüz tərəfi işıqlandırır. Hə, adaptiv faralardır. İlk qalxı düşür. Ortadan da yəni. Deməli adaptiv faralar var. Təkərlərinin vəziyyəti də yaxşıdır. Yəni ki, proteksoru hələ yeyilməyib. Yəni bunu hələ bir yəni bunu bir 50 min elə sürə biləcəksiniz. Yəni bu təkərlə 50 min getmək olacaq. Böyük panorama lüku var. Damı ümumiyyətlə bu nədir? Sən cavab bu nədir? O magnetofon. Yox, yox, mən bilirəm nədir. Mən onun vuruluş olaraq nəyə nəzər edirəm. BMW-də də belə bir şey var. BMW-də o biraz belə deyirlər. Akulanın köpək balığını bir şeyi var. Hə, onun onu oxşur. Bu delfinə oxşur. Oxşatın yəni, da. Ona görə mən BMW-ni bəyənmirəm də. Mercedes-i bəyənmirəm. Yəni, BMW-də o akula yoxşadılar. Bu biraz dizayn olaraq mənim xoşuma gəlmir. Arxadan, sən bunu çıxartdırmışsan deyəsən. Adətən bu yazıları qopardılar ki. Hə, ama qopardılar. Sənədən qabaq neçə nəfər sürüb? Gürcistan'dan gəlib Almaniyadan sürdülər. Arxadan Priora-ya oxşayır. Nə bax? Bilmirəm, Priora-nı bunu oxşadıblar. Priora-nı bunu oxşadıblar, çünki bu Priora-dan əvvəl var idi. Prinsipcə, Patronika var. Var, əcə. Patronika var. Bagajı da... Orada açıb, basın uçaqlığı açılacaq. Ha, bu ya. Bagajı böyükdür, yəni... Bu xoşuma gəldi. Bagajı çox böyükdür, demək olar ki, bir adam yerləşə bilər bunun içinə. Təkər yoxdur. Zapas təkər bunlarda olmur. Olmur? Yox. Chevrolet-in gündə... Chevrolet-də də yoxdur turalı. Nasos gəlir və gel. Amma bu, deməli, işarəti var. Qəza durmanı var. Bəli. Şey, damkratı yoxdur. Damkrat var altında. Damkrat. Ha, bu toklar. Toklar, hə. Bircə xranitillərdir orada. Bircə xranitillərdir bu. Neçə bir, təxmini bir 300-400 litr tutar mı bagaj? Bəli. Yəni bagaj genişdir. Bu mənim xoşuma gəldi. Bu bagajın açılmağı xoşuma gəldi. Bu bagajın genişliyi xoşuma gəldi. Dizayn xoşuma gəldi. Maşının dizaynı mənim xoşuma gəldi. Yox, mən məsəl deyim ki, mən bu maşını bundan əvvəlki Kuzadansa daha çox bəyənirəm. Çünki bu belə deyək, elegant vidi var. Elegant vidi var. Mənim üçün məsəl üçün eybəcər eybəcər düşür. Mənim bu xoşuma gəlmir. Bu dizaynı yaxşı. Qopar çıxart onu xahiş edirəm. Sözün açıq, mən bu fara niyə belə gəldiyini başa düşmək istəyirəm. Yəni dizayn nə çəkib bunu? Bəlkə onu göstəricisidir ki, bu belə deyək, qabağını daha yığcam eləmək üçün də belə
səs patoflar. Bu yalnız 2006'dan yukarı modellerde 3000'dir. Bəli. Bəli. 2005'e kadar da biraz havalı idi. Bu sanki bir havanı yarmaq üçün. Bəli, iti yarmaq üçün, iti göstermek üçün ve ona göre de farları bir balaydı. Mən heç nə demirəm ha. Salonun özünün ekstremiyyətlə bağlı mən heç nə demirəm. Bak, salon çox qəşəngdir. Mən xoşuma gəldi bax. Belə avalinə gəlib qəşəng. Özü bax. Yumşaqdır. Chevrolet-dən yumşaqdır. Bəli, Chevrolet-dən yumşaqdır. Bu almanların özünün klassik analog saatlarının bura vurulması. Onlar həmişə bütün modellərdə özünü görürsən ki, 211 kuzadır da bu, hə? 211 kuzu möhkəm kuzadır. Euro NCAP'da 5 alıb. 5 ulduzdan 5 alıb. Bir dənə piyadalar xaric. Yəni sərnişinlər, uşaq, böyüklər hamısı 5 ulduzlu. Piyadalar üçün Euro NCAP'dan 1 ulduz alıb baxdım. Yəni piyadalar üçün təhlükəli maşındır. Almaniyada bunu daha çox biznes klas istifadəçiləri olub. Sonra isə keçib taksiyə, necə ki bizdə. Mənim üçün yəqin ki bu belə deyək də vərdiş olmağın məsələsidir. Mənim üçün bir qədər qeyri-adi nədir bu maşında? Mənim üçün qeyri-adi odur ki, oturanda mən bu maşının burnum görmürəm. Yəni mən məsəl üçün vərdiş olmuşam ki, böyük maşında mən otururam, mən təxmini. Oturacaq, qalxır. Qalxır, oturacaq, qalxır. Məndə qalxmır. Hə, məndə qalxmır oturacaq. Yox, məndə də qalxır o şeylik. Məndə qalxır o, məndə oturacaq qalxmır. Yox, qalxır, bir sənəcə. Belə. Ayso, belə. Sadəcə yerini də vasitəm ki, məndə reysi var. Hə, reysi. Və arxası elektrondur. Elektrondur. Ha, deməli, barda çoxu var. Yaxşıdır. İçində qəşəng ağac kolon da var. Bu kropka nə üçündür? Xəstələnmisən deyəsən, qrip bu. O, deməli, kropkanın modudur. Biri sport rejimdir, biri mexanikadır. Rolda görürsünüz, əldə çəkmələrlə skorsu dəyişə bilərsiniz. Minus plus var arxına. Aha, bu? Aha, bəli, onlar. Emi atıb onunla qarda sürmüyor var. Yəni, manual rejim var, əllə. Yəni, onda bu elə bil ki, əl qutusu olur da, yəni manual qutu olur. Bir də var avtomatla idarə eləmə olur. Dizaynın bir baxın bir şey nəsə deyə bilmərəm sən? Yəni hop arxa. Ha, çox. Ha, arxa panoraması qəşəngdir, ha. Yəni qar yağanda və yağış yağanda adam xoşuna gəlir. Evet. Amma rəng klassikdir də, bozdur da. Adətən belə bu maşın məsələn qırmızı rəngi daha yaxşı görsənə bilər məncə. Qırmızı? Yox, mənə elə gəlir ki, qırmızı rəng çəkməyə yeri var. Bir telefonumdur. Bu avtomatla işləyir belə. Luk luk. Bu hissəsi Bu yaxşı. Arxa klimat kontrol var. Var, var. Maşının Chevrolet Captiva-dan plusu odur ki, 2007-ci olmaya baxmayaraq arxa klimat kontrolu var. 2012-ci il Captivasında soyuq isti havanı arxaya da vurur, qabağa da vurur. Arxa klimat kontrolu var. Deməli, navigasiyasını bura görə. Azərbaycan çətin olur. Amma burada telefonla danışa bilirsiniz. Bəli, rulundan da idarə edə bilirsiniz. Bu maqnit olasa da yer qoyur. Bu külqabı. Bu külqabıdır. Bir alman bir üsulu var burada. Yəni bir şey aslında elegant açıla bilər. Elə barda çoxlarda da burada da. O dardır. Balacadır, hə? Balacadır, amma ki belə. Maqnit olasa ardı yerləşir. Yəni bu əvvəllər bir dənə CD player-lər var idi ki, bunlarda bu burada. Hoppa. Görürsən, hər şey bir elegantlıq qatıblarında belə tıq qalxdı, düşdü, bir dənə CD götürür. Bir dənə DVD yuxarı götürür. 6 dənə disk götürür. Bunu basır sözü bağlanır. 6 disk. 6 CD gedir, bir DVD yuxarı götürür. DVD bura gedir. Telefondan arxaya otur bir dənə. Telefonu oradan idarə eləmək olur. Belə başa düşün, bu 4 nəfərliydi. Baxmayaraq ki, 3 dənə başlıq var. Bu 4 nəfəri, çünki bu ara kəsmə var ha. Bu ara kəsmə. Mercedes-Benz-də o ara
İndi biz əsas məsələ Orxan sən özünü necə hiss edirsən? Bax Orxan başlamalı. Yəni Orxan bizim üçün standartdır. Maşın standartını yoxlamaq istəyirəm. Biz avtomobillərin belə standartını Orxanla yoxlayırıq. Çünki Orxanın boyu 1.85 deyil. Ha. 1.95 baxdım. 10 sm qısaltmışdım. Deməli artıq Orxanın bu boyuna uyğun insanlar üçün belə deyildi. Oturanda bir balaca əsəbləşib belə eləsin başı dama deyəcək, hə? Amma luku belə arxa da açılır, arxa da açılır, qabaq da açılır. Arxa açılmır, hə? Hə, arxa açılmır. Arxadan gedəcək yeri yox. Ha, arxanı pərdəsidir. Bir dəfə də bağlasan. Aha, bu pərdədən bağlayırsınız. Bu avtomat deyil, avtomatdır. Bizdə şeydə kapsada əllə. Yo, belə qaranlıqdır. Amma mən sizə deyim ki, mən olsaydım mən bunu həmişə açıq idarə edərdim. Çünki bu açıq olanda elə bir salon daha geniş görür. Kosmosu görürsün. Daha geniş görürsənir. Deməli şəhər içərisində 100-ə yer 7-8. Yox, şəhər içində yox. Şəhər içində yer 11. 11. Trasda yer 7 litr, şəhər içi 11 litr. Yəni çox güman ki bu 3.01 və 6-dır. Ay 3.02 12 də. 7 karakol. Karakolda problem də olmur məsələn akmada. Yağı prokarka yağını dəyişmisən heç gəlmir. Sən fikir verirsən də avtomat karakolanı elektrədirlər. Şəhər içi əl karakol. Əl karakol özü elə hiss edirsən. Bu elə bir şey içəridir. Nə var? Necə nə qədər dəyişmisən karakolanı yağını? Mən 8000 sürdüm, olan kimi dəyişdim hər ikisini. Yox, karoqdan yağdım, verdim mən səbəb. Yəni 100 mində sürdüm. İlə adam var ki, 60 mində də, 100 mində də. Yox, mən bilirəm ki, 1 milyon gedişi olan bir Mercedes E-Class var. Məsələn, bu 280. 1 milyon sürdüm. 1 milyon sürdüm. 1 milyon zəmanət verilmirsiniz. Özü 1 milyon zəmanət verir, yəni kağız var mı? Yəni mühərrikə 1 milyon zəmanət verir. Mühərrikə 1 milyon. Mühərrikə 1 milyon. Yəni mühərrikin resursu 1 milyondur. İndi satsan neçə satarsan? Bax, indi bax, kimsə bu nömrəyə baxır. Bax, məsələn, Orxan gəlir, deyir ki, bəyən. 25 min, bax, kapsiyonu 25 min, 2012. Sən 25 min manata satsam, bu 25 min dolar. Hə, 25 min dolar. Sizin maşınınız əlbəttə üstünlükləri var, ancaq bununla müqayisə olunan da klas deyil, hə? Yox, bir ikincisi də ki, bu maşından iyili də təzirəyik. Panoramanın bir maşından keyif almaq üzrəsində. Sən bir şey yapmaq istəyirsən, bu məsələsində. Keyif almaq istəyirsən, sən məncə panorama sürmək üçün çox keyifli bulmuşum. Yox, bu sürpəbəliyyətə qovmaq üçün maşın deyil. Qovmaq üçün deyil. Yəni, adətən statistikaya görə, belə bir statistik var dünyada, Azərbaycan deyəmlərə, Mercedes E-Class sürənlər daha çox yol verən olurlar və daha az qayda pozan olurlar. Biznes klas olduğuna görə, yəni oturduğun zaman, mən biznes klasam, mən... Bəli, adətən heç özü də oturmur, sürücüsü oturur da yəni. Adətən, hə, sürücüsü oturur. 2007-li display xoşuma gəlir, yəni prinsipi biraz insanda elegantlıq təsiri var. Yox, ümumiyyətcə belə deyil. İçərisi, ya, mən bayrını dedim, o dedin, oxşuydu o arxası, qabağı da çək gözlük. Gəl açıq danışaq ki, içəri yaxşıdır. Gəl açıq danışaq ki, bu avtomobili bugün sənlə mənim əynimizdə olan giyimlə idarə eləmək məsləhətdir. Yəni bu avtomobil elə bilir ki, sanki kostyumu istəyir, nə bilim, eleqant belə paltar istəyir, böyle idman üçün bu paltar bu maşına məncə yaraşmır. Bu çox eleqant bir maşındır, burada dəli. Yox, sürücü kimi sən belə otura bilərsən, amma mən, məsəl üçün, bir şef kimi oturmuşam da burada, mənim geri əlimdə kostyum olaydı, biləm də. Sükan arxasına əyləşən adam... Var mı bunu, yoxsa mən heç görə bilmirəm, haradadır o? O gördüyünüz o limit. Mən əslində şəhər içində, bəli, belə sürürəm. 68 qoyuram maksimum limit, 68 keçməsi. Necə aktivləşir? Yuxarı, aşağı? Basırsınız, ışığı aktivləşir. Üstündə ışığı göstərməlidir, bax, gördünüz. İndi siz onu yuxarı basın. İndi skorsta deyildir ya, o hansı sürətdə qoyun, qutluyun. Hansı sürətdə qoyacaqsan, ondan yuxarı getməyəcək. 70-lik getməyəcək, maşın qoymayacaq getməyəcək. Əgər istəyirsə, maşın 60-la getsin, o basırsınız üstünə. Yəni şəhərin içində sən qoya bilirsən 70 və sənə radar gəlir. Mən əsasən 68 qoyuram. Çox gözəl şeydir. Şəhərin içində 68 qoyuram, çünki diqqətin yayılıb sürət qalxmasın. Məsələ üçün, tutaq ki, niyə qapçıları bu şey? Çox gözəl şeydir. Ay, Chevrolet yaradanlar, öyrənmə də almanlar. Abi bunu görsün. Görünü aparmayacak. Görünü aparmayacak. Bunu koy. Bir daha da radar gelmesin. Mesela yalan. MMK'ları çıkardı bak. Bu uyacaklar. Hele. Oy. Yani kim? Şu maşın. Bundan evvelki maşın da ben en funksiyon var bile. Yani bir gördüğün civarında meselesin. Ya bu ben vuruldum bu şey. Bu çok güzel bir şeydi. Neçe tondu bu? Özü. 3 ton. 3 tondu.
Yan çekisi 3 tondu bunlar. Bu avtomobil çekisi 3 tondu. Ben bu avtomobilin 2 ton 100 kilo olur. Ya sen maşının kardeşim. Koza kişiliği. Yok öyle. Bilmem bu çok ağırdı. Azerbaycanlılar bir tane yol verseler he? Yol verilir mi bu yol? Köhtü, bir şey yok, köhtü. Biraz ayağım kamdı buna. Aha. Gazı ağırdı seninkinden yoksa? Gazı ağırdı, hiç söyleyemiyorum ki. Gazı geçmiş ki. Ha, bu limitlerdi. Yani limitlerden söndürün siz. Evet, limitler. 60'a koydum ben. Ha, limitteydi. Ona göre, bak bir damını keseyim buradan göre. O... Yok hiç söylemedim. Bak reisler üstünden keçti. Yok çok yumuşak maşındı. Bende böyle bir his var ki mesela ben hündür maşında düşmüşem sedana da. Öyle bir böyle diye arkam yerinden sürünür ve şalvarım arkadan zırlaşır bu dege. Yeri sürünmeyle. Yani böyle bir his var. Bir balaca böyle diye verdiş meselesidir. Bir hafta sürenden sonra o seneyle gelmiş. Yani ben sedan da sürmüşüm, ona göre bir... Yok, ben mesela eğlence, ben de şey diyordu, yani öğrenci değilim böyle eğlence. Çünkü ben bastıram, hele de dayanmıyor, de giydir, bu niye böyle ki? Tamam, basmamışsın sana. Yok, ben hemşire basmamışım, ben de mesela şey öyle neyse, biraz bastım. Niye sen SS modellerinde, köyüne modellerinde? Ki ben Mercedes həvəskarı deyirəm, sevmirəm Mercedes'i. Bir səsrat yaratmır mənə sükan arkasında. Biraz bu əyləc məsələsi mənə biraz qəlbə gəlir. Bəlkə də öyrəşməkdən asılıdır. Bir dənə o şeyin yanından... Enzensin yanından. UPD gəlsən. UPD gəlsən yanından alıq. Böyləndə siz saxlayarsın, mən sürüb. Mənə baxarım, şimdi görürüm. Aha, onu saxlayarım. Yox, sən nə şey edir? Narahat edir. Mən sərnişin yerində oturanda dedim ki, mən üçün narahatdır, mən kapotun axırını görə bilmirəm. Amma burada, belə deyil, oturacağını qaldırmaq olur dümdürlüyə. Oturacaq qalxmış vəziyyətdə deyənə, mən tam avtomobilin burnunu görürəm və özümü rahat hiss edirəm sükan arxasında. Heç bir narahatçılığım da yoxdur. Yox, mən əli başlı qaldırdım. Mən yerimizi dəyişəndə, bizi yerimizi dəyişəndə, mən mühərikin səsini özüm bilə-bilə qulaqsım. Bayırdan dizil motorun səsi gəlmir. Yox, 100% gəlmir, ha. Bir vaxt ilə tırnıl deyir, nə bilirsin, geriyə dönmür, də qırıq. Yox, mən indi bu dəqiqə burada özüm geriyə dönməni belə eləmək istəyir. Keçən dəfə biz turalı maşının... Bir dəfəyə döndü. Bir dəfəyə döndü. İndi, Yox. İki dəfəyə. İki dəfəyə. Hə, deyirləri dırıl deyir. Bu dırıldama söhbəti yox. Yox. Bu modellərdə yoxdur dırıl. Bunlar, bu ümumiyyətcə CDR motor mənim ən çox sevdiyim motordur. Azərbaycanda mən bilmirəm niyə görə dizel yanacağından avtomobil xoşlamırlar. Özü çox qəribə bir şeydir ya. Rusiyada dizel yanacağının qiyməti benzindən bahadır. Bütün belə deyə də özünə bir şey hesab eləyən insanlar çalışır dizel yanacağı ilə. Sən isə mən dizel alıram. Burada dizel ucuzlu deyənə, Azərbaycanlılar hesab eləyir ki, dizel avtomobili yanacağı ilə işləyən maşını sürmək şeydir də belə ayıbdır, bu nədir? Amma bugünkü gün mən sizə deyirəm, dizel yanacağı benzindən heç də geri qalan deyil. Yəni, öz maşının dizeləndir deyənə tərifləmirəm, amma mən istəyirəm bunu... Elə belə saxla burada. Arxa arxaya vermək istəyirəm. Bax, gör necə verir. Deməli, mən öz təfsiratımı deyim dostlar.
Mercedes həvəskarısınızsa və sizin 25 min dollarınız varsa, əsas məsələ. Əsas məsələ və 22 dollar. Deməli, 22 olmaz. 25 min dollarınız varsa və yağ dəyişmənə o qədər də kaprizli deyilsinizsə, yəni yağ dəyişməsi 100 manata yaxın pul eləyir, o zaman siz bu avtomobili ala bilərsiniz. Salon barəsində mən minus, mənfi bir şey deməyəcəm, çünki kifayət qədər rahat, yaxşı işlənmiş, dizaynla işlənmiş salondur. Xarici görünüşündə, verişin əvvəlində dediyim kimi o antena, delfinə bənzəyən antena xoşuma gəlməyib. Kasoydu, yəni gözləri çəpti. Bu məsələ var, mənim xoşuma gəlməyən. Xarici görünüşü Mercedes-im mən bəyənmirəm, bu öz 200-dür. Bəyənirsinizsə, bu maşını 25 min dollar. Sözün açığını deyim mən, mən 15 min dollar verə bilərəm almağa. 15 min dollar. Laf öldürdün sən. Yəni, mən öz təəssüratlarımı deyim, mənim üçün çox... Yaxşı da, o bir var, əla bir də və yaxşı avtomobildir. Özümü çox rahat hiss edirdim sükan arxasında. Deyim ki, mən nəsə belə bir narahatçılıq oldu. Bir dənə narahatçılıq hiss elədim yola çıxanda, sağa baxanda. Mənim üçün o yer çox dardı və oradan görüntü sahəsi balacadır. Ona görə yola çıxanda elə bir balaca narahatçılıq hiss elədim öz avtomobildim. Bəlkə də o da vərdiş olmaq lazımdır. Amma digər bir məsələ var ki, hesab eləyirəm ki, mənim üçün bugünkü gün bu avtomobil bahalı avtomobildir, mənim üçün. Çünki, amma kimin, Tural demişkən, 25 min dolları varsa, indi zəng gəlib elçinlə danışa bilərsiniz, telefonlarını da yəqin ekranda görəcəksiniz, danışa bilərsiniz, bəlkə indi ola bilər, bir 300 manat, 500 manat keçəcəkdir, kim bilir. Bəli, kim bilir. Amma, belə, özə neftə sürətlə düşünürəm. Bəli, amma belə çox rahat maşındır və ən əsası, dizel yanacağı ilə işləyir deyənə çox qənaətçildir. Kim fikirləşirsə ki, ay nə bilim, dizel yanacağı ilə problemdir. Problemi, heç bir problemi yoxdur. Mən 5-ci il dizel sürən adam kimi deyirəm. Yəni, alsanız xərciniz də az olacaq. Amma ehtiyat hissələri bayaq qeyd etdiyimiz kimi bahadır. Gərək səliqəli sürəsiz. Deməli, ehtiyat hissələrinin məsələsini bir məsələn deyək sizə. Ya, sizin bir neçə variantınız var. Ya orijinal Mercedes, ya qeyri-orijinal Mercedes üçün nəzərdə tutulmuş ehtiyat hissəsi. Ya da ki, orijinal Mercedes, amma işlənmiş ehtiyat hissəsi. Yəni, bu artıq sizin öz seçiminizə baxır. Qardan alacaqsınız, necə alacaqsınız? Yəni, bu artıq ölüxanadan almaq deyirsən, sən işlənmiş Mercedes. Valla, mən, o ölüxana deyirlər haradır, mən bilmirəm. Yox, xüsusi bir belə deyil, bazar var. Orada qəzaya düşmüş avtomobilləri söküb, ehtiyat hissələrini satılır. Ola bilər, indi mən bilmirəm. Amma biz yenə də məsləhət görürük ki, kim bu avtomobili alacaqsa, yəni səliqəli idarə etsə, xərclərinə hazır olmalıdır. Ən əsas da odur ki, bəzən avtomobil alanda çox şeylərə biz fikir veririk, amma müəyyən bir şeyə fikir vermirik. Bu maşının təkərləri təzədir. Yəni mən onu deyim ki, bu artıq üzə bir 200-250 manat qənaət deməkdir. Yox, təkərlər bahadır. 580 manat qənaət. 580 manat artıq siz qənaət edirsiniz, 60 min rahat sürəcəksiniz bu təkər. Üstə gəl, bu maşın bir dənə üstünlüyü. Bu maşın Avtobaz video bloqunda görsənib. Yəni, bu əlavə bir lüksdür sizin. Çünki sizin alacağınız maşın artıq Azərbaycan tezdən keçib. Və maraqlananlar üçün, o Facebook səhifəsində yazanlar üçün bir daha təkrarlayıram ki, biz bu xidmətimizə görə heç bir köpəyə heç kimdən pul almırıq. Maşınımız varsa, maşınımız var. İstəyirsiniz, istəyirsiniz verəsiniz bizə testə. Biz onu test edə bilərik. Aşağıda elə kommentlərdə öz əlaqə nömrənizi yaza bilərsiniz. Necə ki, Elçin eləmişdir bunu. Bəli. Və yəni bizə inanmırsa Elçin özünə soruşa bilərsiniz. O yazmışdır və ondan sonra da biz görüşmüşük. Amma bir məsələni də xüsusi qeyd eləmək istəyirəm ki, biz sizin avtomobilinizi təkcə tərifləməyəcəyik. Yəni onu da biləsiniz. Nəsə xoşumuza gəlməsə deyəcəyik ki, xoşumuza gəlmir. Mən bəlkə də demeyeceğim ama Tural deyicek. Deməli belə dostlar, biz gedirik ördəyi kebabı yeməyə. Siz isə qutabınız varsa qutab yiyin. Nə yiyirsinizsə yiyin, axırda ki gedin istirahat edin. Gəlin həftə inşallah görüşərik. Ördək kebabı neydi? Ördək kebabı, mən ördək kebabı yiyirəm. Doğru da. Yaxşı nuş olsun sənə. Sağ ol, sağ ol.